Vamik müəllim deyəndə ilk növbədə ağızda kim gəlir? Qardaşınız Vamik Məmməd Əliyev yoxsa bizim sənətçiniz? Valla hər ikisi gəlir. Mənim qardaşım da ata bir ana bir qardaşımdır Vamik. Həm də bizim gözəl sənətkarımızdır. Yəni Vamik deyəndə mən birinci Məmməd Əliyev Vamik, Məmməd Əlioğlu, mənim doğma qardaşım, ikincisi də bizim gözəl sənətkarımız. Və bunların hər ikisi ilə də mən çox belə, hər ikisindən də məmnunluq duyuram. Vamik bizim ailədə atamın yəni o sevimli məşğələlərdən birinin davamçısıdır. Bizim ailədə biz əslində hamımız atamızın yolunu davam etdirmişik. Yəni mənim atam həm həkim olub, həm gözəl muğam bilicisi olub, tar çalıb və həkimlikdən isə əvvəl Leninqradda şərqşünaslıqda o ərəb şöbəsində oxuyub, Akademik Kraçkovskinin marrın yanında oxuyub. O dövrdə Leninqradda sonra 12 uşaqdan bir uşaq sağ qaldığı üçün, yəni atam, babamın, nənəmin xahişi ilə, xüsusilə nənəmin, gəlib təzədən gelib tibb institutuna, nənəm deyib ki, sənsiz dözəlmirəm, gəl burada ol. Yəni atamda bunların üçü də var. Və bizdə də bacılarım üçü atamın yolunu götürüb, həkimdir. Anam da mənim tibb işçisi olub, akuşer olub. Yəni bu həkimlik bizim ailəmizdə birinci sənət kimi gedib. Üç bacım atamın yolu ilə gedib. Bacılarımın üçü də həkimdir. Şərqşünaslığı atam oxuyub, mən oranı tarmışam, şərqşünaslığı, qardaşım Nasir də o yolu ilə gedib. Vamik də atamın o musiqi yolu ilə gedib. Atamın ta indiyə qədər Vamikdə olan o saya tar, sədəfsiz tar, atamın tarıdır, çox gözəl də tarıdır. Yəni üçümüz də, bir qardaşım isə, iki qardaşım, elə Nasim qardaşım da rəhmətlik, o da atamın yolu ilə gedib, o da tibb işçisi idi, felçer idi. Bir böyük qardaşım Asim rəhmətlik, o nəqliyyat işləri ilə məşğul olub, sürücülük ilə məşğul olub, bir də o yol, bu yoldan getməyib. Qalanımız hamımız bir daha qeyd edirəm. Atam rəhmətliyin, anamın yolu ilə həkim, şərqşünas, filoloq və eyni zamanda musiqiçi. Vamik bax bu yolu, atamın o tar yolunu peşə seçib özünə. Və mən çox sevinirəm də ki, çox ləyaqətən onu davam elətdirib və bizim gözəl sənətkarlardan biridir. Vamikin, mən o nəyin ona görə qiymətləndirirəm? Bu, yaxşı sənətkarlarımızın demək olar ki, hamısını görüb. Əhməd Bakıxanovun əvvəl tələbəsi olub, şagirdi olub. Əhməd Bakıxanov rəhmətə gedəndən sonra Bəhram Mənsurovun. Bunlar Azərbaycan muğam, yəni biri Bakıxanovlar nəslinin, o biri isə Məşədi Məlik Mənsurovlar nəslinin ki, bunların evi o zaman Bakıda konservatoriya rolunu oynayıb. Bütün İrandan, Azərbaycanın bütün bölgələrindən, Tiflisdən gələn bütün musiqiçilər gəlib bunların evlərində məskən salıblar, orada çalıb oxuyublar. Yəni bu iki məktəbin bu yetirməsi də onu görüb. Adil Gəray görüb, məsələn, məşhur bizim not tar ifaçımız. Bunların hamısını görüb və eyni zamanda da bizim böyük sənətkarımız, virtuoz tarzənimiz Hacı Məmmədovun da ansamblində çalıb. Yəni bu üç sənətkar görmək mən belə bilirəm ki, Əhməd Bakıxanov, Bəhram Mənsurov, Hacı Məmmədov, bu üç sənətkarı görmək elə o deməkdir ki, tarın bütün sirlərinə insan vaqif ola bilər. Yəni bunların hərəsinin Azərbaycan muğam ifaçılığı tarixində, musiqi ifaçılığı tarixində öz dəstxətləri, sözləri olan sənətkarlardır. Vamik də bunların hamısından çox yaxşı istifadə eləyib, çox belə necə deyərlər, nə mümkündür bunlardan öyrənib yığıb və öz növbəsində sonralar gözəl bağajı olan muğamlarımızı gözəl bilən, o ifa, müxtəlif ifa üsullarını gözəl bilən bir sənətkar kimi olub və onu da bugün çox sevinirəm ki, çox səxavətlə öz şagirdlərinə, öz tələbələrinə öyrədir. Bax, bu nöqtəyə nəzərdən Vamikin sənətini mən yüksək qiymətləndirirəm. Bax, mən nəsə xatırlayırsınız? Bax, məsəl üçün, Allah rəhmət edilsin, atanız da musiqisi olur. Bəli. O da görüb götürür. O görüb götürmə məqamları Vamikin. Bax, bilirsən, biz çox musiqidə, bizdə bazar günləri saat 2-də ki, o muğamat konserti olunur. O bizim evdə elə bilən ki, bir toy bayramdır, bir mərasim idi. Saat deməli 2-də, 2-yə bir 5-10 dəqiqə qalmış. Qapılar bağlanırdı, hamımız otururduq, muğam konsertinə, muğamat konsertinə qulaq asırdıq. Atam bizim üçün bir-bir şöbələri, güşələri izah edirdi. Bax, bu belədir, bu budur, bunun adı budur. Bunu Cabbar belə oxuyub, görmüşdü hamısını. Ələsgər Abdullayev belə oxuyub, Seyid Şinski belə oxuyub, Fərzəliyev belə oxuyub. Yəni, xoşbəylikdən atam bunların hamısını görüb. Atamın yaşı çox idi. Canlı ifanı da görüb, bu muğamın sirlərini bizə öyrədirdi. Bunun instrumental yolu belədir. Vokal yolu, xanəndəli yolu belədir, bu ayağı belə verərlər. Yəni biz bunları görə-görə gəlmişik. Vamik təbii ki, Vamik bizdən sonra başlayıb tar çalmağa. Asim çalıb böyük qardaşım, mən çalmışam, bir Nasim var idi. Vamik bizdən kiçik idi. Vamik bizdən sonra başlayıb, amma bizdən sonra yaxşı başlayıb çalmağa. Çünki bu yolu seçib, bu yolu özünə bu
necə deyirlər, sənət yolu olaraq seçib, çörək ağacı kimi seçib özünə. Və mən çox sevinirəm ki, o evdəki gördüyü, atamdan ilkin mərhələdə öyrədiyi o muğamı, Azərbaycan muğamlarının şöbələrini, güvşələrini, nəfəsləri, təsnifləri, diringələri, muğamın bütün o çalarlarını sonra gedib o cür böyük sənətkarlardan öyrənib. Amma ilk özül bizim evdə qoyulub. Və mən indiyə qədər atamın ruhuna rəhmət oxuyuram ki, bizə bunları uşaqlıqda öyrədib. Biz bunları, yəni, artıq, məsələn, biz otara gedəndə çox şeyləri bilirdik. Çala bilmirdik, amma o beynimizdə var idi ki, məsələn, bu filan muğamdır, bu belədir. O cəhətdən mən hər belə bu işləri, bax, belə söhbətlər gedəndə istər-istəməz valideynlərimə, atama, anama rəhmət oxuyuram. Basməm, məsəl üçün... Amma Vamikin bir şeyini də demək istəyirəm, çox diqqətçil idi. Çox qulaq, çox zəhmətkeş olub o, çox işləyən. Bu tar musiqi sənətli ifaçılıq belədir ki, burada görək, çox əziyyət çəkəsən. Hər hansı bir muğamın, muğam kimi çətin bir sənətin ifası hər müşayiətçiyə, hər tarzənə və yaxud başqa bir instrumentdə, alətdə çalan sənətkara o qədər də asan qismət olmur. Bu yuxusuz gecələr, gecə-gündüz məşq tələb eləyir, gərək məşq eləyəsən, işləyəsən, köhnə xanəndələrin o plastinkalarına, onların qulaq asasan, öyrənəsən, bunların hamısını ümumiləşdirəsən və özün də bir yolun ola, gəlib sonra özün üçün bir yol müəyyən edəsən ki, Vamik bütün bu mərhələləri keçib özünə də gözəl bir yol müəyyən edib və bugün öz dəstəkliyi ilə Azərbaycan tarifatçılığı sənətində seçilir. Basmən, bir nəfər deyərlər, yekun sualdır verim sizə. Buyurun. Deməli, bu, mən belə hesab edirəm ki, əgər musiqi ilə insan məşğul olursa, ailədə musiqiyə yönəldirlərsə, bu elə bir ki, bir növ onun tərbiyəsinin bir qoludur. Bəli. Sizin ailəmizdə, məsəl üçün, mənim, bu aspektdən mi yanaşır? Bəli, yox, yəni bizim ailəmizdə tək elə tar olmayıb. Şeir dolu, atam Hafizin Səədini oxuyardı fars dilində, mənim həvəsim məsələ oradan yaranıb. Atam oxuyardı Sədidən, Hafizdən, Firdosidən, bilirdi bunları, Füzulidən demirəm. Çünki mənim ana tərəfdən babam da böyük axund olub. Nəcəfdə oxuyub, Tehranda oxuyub. Yəni bu həm ata tərəfdən, həm ana tərəfdən genlərdən gələn o soydan, kökdən gələn bir şeydir. Həm şərqə həvəs, Quran-ı kərimə həvəs. Mənim demək, yəni bir daha qeyd edirəm. Mənim babam, Şəki Ağdaş qəzasının qazisi olub. 20-ci ildə Sovet hükuməti gələndən sonra kişi ürək çatışmazlığından rəhmətə gedib. Yəni, həm o tərəfdə var, həm ana tərəfində, həm ata tərəfində. Amma biz atamızı, anamızı görmüşük də, biz onları görməmişik. Yəni, indi də mən bir daha qeyd edirəm ki, məmnuniyyətlə bu ocaqdan gələn, bu dudumandan gələn bu gözəl xüsusiyyət sevinirəm ki, valideynlərimiz bizə aşılayıblar və biz də onu davam elətdirmişik də. Tar sahəsində Vamik davam elətdirib musiqi sahəsində. Talım elm sahəsində, şərqşünaslıq sahəsində mən və qardaşım Nasir davam elətdirib. Tip sahəsində də mənim üç bacım, bir rəhmətli qardaşım Nasim, onlar davam elətdirib. Yəni, üçü də bunlar ailədə olan bu, necə deyərlər, o ailəmizdə olan ixtisaslar, sənətlər, peşələrdir ki, hərəmiz onların birinə yiyələnmişik.